Deməli qızlar, sizə üst formada bir dənə texnika başa salacağam. Deyək ki, geli belə doldurdunuz. İndi nə qədər olmasa altını sərgiyə salsanız da, indi hər adam eləyə bilmir də. Belə bunu dırnağa belə 30 durandan sonra burası bax belə səliqəsiz qalır. Qoy görək madmazelin dırnağı imkan versə göstərəcəm. Və sonra apelsin çubuğu ilə nə qədər düzəltməyə çalışsanız da, indi professionallar eləyir, bəziləri tam eləyə bilmir də. Bu hissələr ya freza ilə təmizləyəndə müştərinin dırnağını incidir, ya nəsə nə qədər yaxşı eləsə də orada bir çıxıntı qalır. Ya bu kimi halları aradan qaldırmaq üçün bundan istifadə eləyə bilərsiniz. Balaca bundan belə kəsirsiniz, çox az. Sadəcə olaraq müştərinin dırnağının bax düz bu hissəsinə düşməlidir, stres zonasına. Çox möhkəm basmadan yüngül şəkildəcə qoyursunuz. Bax, 30 Nə qədər sıxırsınız, sıxın, ora səliqəli qalacaq. Görürsünüz, bu tərəf daşdı, ora daşmadı. Belə, buradan aşağını da özünüz daha rahatdır da, dırnağa dirənmədiyinə görə çox rahat şəkildə qıraqlarına doğru səliqə ilə yayacaqsınız. Fisyo. Hə, lampanı tutarsınız, qurudasınız. Sonra da bu ağın orada qalmağını istəmirsinizsə, adi kukuruz başlıqla yüngül bir dəfə belə eləyən kimi soyulub gedir. Bu günlərdə bir dənə tələbə var idi, seminarda tanış olduq. Deyir ki, mən tipsini yapışdırıram, üstünə üst form eləyirəm. Ya bu qədər uzun dərə nəyə lazımdır da? Yəni 5 saat üst tipsi yapışdırıb üstünə üst form eləyir. Deyir onda altı səliqəli olur. Başqa cür altını mən onu düzəldə bilmirəm. Mən də başa saldım ki, onun xırda bir şeyi var da, yəni eləmək olur. Amma fırıldaqçılar gör nə ediblər. Deməli bir dənə rulon band gətiriblər. O bandı 20 manata, 30 manata cəmaata satırlar ki, sırf üst formada bundan qoyanda altı səliqəli qalır. Allah, tualet kağızı. Və yaxud da evdəki başqa bir salfetka. Artıq yəni həqiqətən deyirəm, ləzzət eləmirsiniz də, yəni cidden ləzzət eləmirsiniz. Biraz insanda mənlik yaxşı şeydir.